Salam hörmətli tamaşaçılar, xoş gördüyü sizləri Abad verilişinin bugünkü buraxılışında. Yenə ənənəmizə sadiq qalıb, siz dəyərli tamaşaçılara abadçı ailələri təqdim edirik. Bu günləri biz bir abadçı ailə ilə də sizi tanış eləyəcəyik. Bu adam balçıdır. Arıçıdır, balçı deyəndə arıçıdır. Fikrim qaldı balın yanında, çünki mən artıq oraları görürəm, siz görmürsünüz. Adam arıçıdır. Sözünüzü tanımıram, bilmirəm kimdir, nəsidir və onu da deyirəm ki, əgər siz bu ərzaqları əldə eləmək istəyirsinizsə, bizim Bakıda yerləşən mega marketlər var, oradan ala bilərsiniz və bir də Abadın satış mərkəzləri var, oradan əldə eləyə bilərsiniz. Məsələ, dəmir yol vağzalından bu balları əldə eləyə bilərsiniz, Heydər Əliyev adına beynəlxalq hava limanından əldə eləyə bilərsiniz bu balları, Abadın istehsal elədiyi məhsulları. Və onu da qeyd edeyim ki, üzərində Abad label-ı varsa, o maldan, o məhsuldan tam olaraq arxayın olun. Niyə görə? Çünki Abad özü bu balı arıçılardan alanda onu 3 dəfə laboratoriyadan keçirdib, aparır, çıxardır satış mərkəzlərinə. Və heç arıçıların özlərinin xəbəri olmadan da onlar gedib satış mərkəzlərinə götürüb onu analiz edib yoxlayırlar. Ona görə rahatlıqla ala bilərsiniz. Bugünkü sadəcə brendin adını bilirəm, Şanlı Bal səhv eləmirəmsə, Astara rayonundayıq. Astara rayonu, mən hansısa kəndidir, gəlib çıxmışıq. Şanlı Bal brendi. Abad label altında Şanlı Bal brendini bugünləri siz tamaşaçılarla, onun hansı ailə istehsal eləyir, o ailə ilə sizi dərindən tanış eləyəcək. Diqqətiniz bizdə olsun. Bax, bayaq anons eləmişdim sizə, həmin abadçı ailənin üzvlərindən biri buradadır. Gəlin, tanış olaq. Salam əleyküm, necəsiniz? Çox sağ olun, xoş gəlmişsiniz. Xoş günüzə gələk. Adınız nədir? Arif Nəzərov. Nəzərovlar ailəsi, düzdür? Nəzərovlar. Bax, gördüyünüz Arif dayı Nəzərovlar ailəsinin başçısıdır və Abadın, belə deyək də, abadçı ailələrdən biridir. Bu günləri onun Arif dayına yaxından tanış olacaq və onun o arılarının istehsal elədiyi balla sizi də tanış elətdirəcək və bəzi dəyərli məsləhətlər var ki, biz onu Arif daydan əldə eləyəcəyik. Diqqətiniz bizdə olsun, yaxın zaman kəsində biz Arif dayına indi gedirik, arıları mən orada görürəm, siz görmürsünüz, indi Arif dayına soruşacağım. Arif dayı, qoy birinizə elə burada bu sual verim. Neçə ildir bu arıçılıq sənətində məşğul olursunuz? 40 il, 40 ildən bir azı 42 ildir. Üzü neçə yaşınız var? 60. 18 yaşından siz arıçılıqla? Bəli, mən 3 yaşımdan, 4 yaşımdan rəhmətli atam üçün düzdür vururum. 18 yaşdan yox, belə də 5 yaşdan belə elə arıçılıqdan başlamış olurum. Sizin Ali neçə il belə oldu? 55 il eləyirəm. Bəli. Amma əskərlikdən sonra gəlmişəm elə sənətim arıçılıq olub. Arıçılıq ixtisasım da arıçılıq. Arıçılıq qutarmışam. Ondan sonra arıçılıq səhvada 15 il işləmişəm. Ondan bugün sizə qəşək suallar verəcəm. Bəli. Ondan sonra da gəlmişik, belə deyək də, Sovet hökuməti dağılandan sonra biz təsərrüfatlar yaratdıq Respublikamızda, o şəraitlər çünki yaradılmışdı. İndi şükürlər olsun, bu həddə gəlib çatmışıq. Çox gözəl. Astara, Lənkəran, Arslan Zəhmətin səhvdir. Qəşək suallarımız olacaq, Arif dayı. Arif dayı, mənə diqqətimi bax, elə bura girən kimi, qoy tamaşaçılarımızda görsün. Bu nə ağacıdır? Bu citrus ağacıdır, mandalin ağacıdır. Narinca ağacında. Siniz gəlmə zəhmət ol. Yıxıla. Bu mandarinlərdən birini dərmək olar. Təşəkkür edirəm. Birini deyəndə mən ikisini dərəcəm. Çünki mən operatorsuz boğazımdan heç nə getmir. Siniz bax görürsünüz. Hər şey təbiidir. Bəlkə elə gələcəkdə bilmək olmaz. Daimiz elə abada mandarin də verəm. Bu mənim operatorum. Bu da mənim. Burada sizin bağlıdır da. Mən görürəm, siz deyəsən, bu arıçılıqdan başqa bu bağbançılıqla da məşğulsun. Gəl bura, hara gedirsən? Gəl bura, bu tamaşaçılarımız səni görsün. Aha! Təsərrüfatımızda çəkcə bağımız bu deyil. Limon bağımız var, mandalin bağımız var, bundan ayrıca bağımız var. Bir arxanamız yoxdur, bizim 2-3 belə arxanamız var. Elə həyətimiz var ki, 8 ton, 9 ton, oradan çit tut. Mandalin, narıngı yığarsan.
ton yarım, 2 tona yaxın limon təkcə ədəd hesabı ilə satılan limonlardan da içəm. Bu limon dünyada yeganə bitkidir ki, dənə ilə satılır, özdə ilin 4 fəsli satılır. Hər il, ilin hər bir vaxtı satılır və hər istədiyin vaxtda ondan dələ bilirsən. Bax burada dəyərli tamaşaçılar, bax görürsüz, qış fəslidir, amma burada bax görürsüz limon var. Bəs bu havada qalır, bunu şaxta vurmur. Şaxta olanda 8 dərəcə olanda qurur. Belə ki 2 dərəcə, 1 dərəcə, 3 dərəcə şaxtada. Yani ona dözür də limon. Bəli, 2 dərəcə. Yəni ki, bu indiki deyil. Bu belə payızda belə deyə də payızdan qalmadı, amma heç sət olmuyor qalan. Aha, lap yaxşı. Artıq yenə də Çingiz məndən önə çıxdı, o balı göstərdi sizə. Gördüyünüz kimi, Abad labelı altında şanlı bal brendi. Bax, Abad labelı altında şanlı bal brendi. Əgər bu balı almaq istəsəniz, Bakıda yaxınlaşırsınız, böyük marketlərdə var və Bakıda, deməli, Dəmir yol vağzalında, 2-ci mərtəbədə, Asan Kommunalın yanında və bir də Heydər Əliyev Beynəlxalq Havalimanında, Dütfür ərazisində, Bir də Qəbələdə satılar, amma bilmirəm, içəri şəhərdə olub-olmadığından xəbərim yoxdur. Deməli, burada istehsalçı Nəzərovlar ailə təsərrüfatı Astara rayonunun Miki kəndi, Azərbaycan. Miki kəndi, bura Miki kəndidir. Bax, Nəzərovlar ailəsi dedim, bütün Nəzərovlar ailəsi yanımdadır. Aqsaqqal, siz də gəlin, keçin bura. Qardaş, niyə getdi? Nəzərovlar ailəsi, sən də gəl bura. Tarzan, sənsən. Ardan utanır, utancaq oğlandı mən belə görürəm. Amma belə deyək, arının istehsalı, balı istehsal eləyəndə, bu balı arıya qulluq eləyəndə elə utancaq da olurdu, qəşək işini bilir. Başlayırıq burdan. Siz də bu təsərrüfatın üzvüsü? Bəli, bəli. Siz nə işə baxırsınız? Mən də arıçıyam, yəni arılarım var, ona baxıram. Sizdə nəsinə arı var? 27 dənə varımdır. Azdır, azdır. Azdır. Çox azdır. Mən də nə bilim. Canın sağ ol. Adınız necə oldu? Hacı Həsən, Nazar. Hacı Həsən. Hacı Həsən, Arif dayı, Tarzan, Hacı Həsən dayı. Bu arıya qulluq eləmək çətin deyil ki? Arıya qulluq eləmək əlbəttə çətindir. Çünki arı həm halalçılığı sevir, həm quraqlığı sevir, həm də içi temperatur nə qədər uxarı üçün xoşdur. Yəni ki, çox 40 dərəcəyə qədər. Ondan yuxarı olanda bir hata çətindir. Arif dayı, mən çox özür istəyirəm. Arının bir də xoşladığı bir şey var, adamı dişləmək. Yəni, indi siz qorxmursunuz, mən qorxuram, o mənə bir dəfə dişləsə, mən ən azı bir yarım xeylat dişləcəm, mən yaxşısı budur, mən bunlar taxım başıma, siz bunu saxlayın. Mən bir dəfədir bu cür belə profesional arı, buna nə deyirlər, burada arı zat yoxdur, yoxdur, hə, papaq, arı papağı taxıram, çox belə dildə samballıdır. Mən bir şey də eşitmişəm ki, deyirlər, arılar küləkli havada, bulutlu havada agresiv olurlar. Agresiv, yəni ki, küləkli hava belə səsli, köylü olduğu üçün o vaxtda agresivləşir bilər. İndi biz sual verəcəm sizə. Dediniz ki, artıq 55 ilə yaxındır bu sənətlə məşğulsuz. Mən bunu standart verdiyim suallardır. Niyə görə verirəm? Çünki bilirsiniz, verilişə baxan tamaşaçı hər arıçıdan bir şey öyrənir. Çünki bal elə bir məhsuldur ki, bal, belə deyək də, onun tay bərabəri olmayan bir qidadır. Ona görə onun nə qədər təmiz olsa, onun o təmizliyini bilmək lazımdır. Mən bir yaxınlarda sizin digər abadçı ailə ilə də söhbət eləyəndə bunu demişdim. İndi də deyirəm, bu sual birdən yadıma düşdü. Nədir sualım? Mən bir dəfə bir arıçıya dedim ki, necə arının, balın təmizliyini necə yoxlamaq olar? O mənə qayıtdı, dedi ki, Bilirsiniz nətədir? Şəkər xəstəsi olan adam təmiz baldan yiyəndə şəkər qalxmırsa, deməli təmiz bal. Dedim, yaxşı, mən ona balı yedizdirdim, o da saxta bal oldu, o şəkəri qalxdı, ondan sonra mən o şəkəri necə salım aşağı. Yəni, bunu necə asan bir yolla bilmək olar? Asan yol ilə baldan götürüb, həmən baldan, əlin üstündə qoyanda, onu ovuşdursan, ovuşdursan, axırda heç zat qalmamalıdır baldan. Belki bir çəkinti bura olmamalıdır. Bədən tamamilə onu götürməlidir. Bunun bir variantidir. İkinci variantı qaşıq ilə onu damcılayanda özə xarramış vəziyyətdə yox, duru vəziyyətdə. Arı balı damcılayanda o damcılayanda oradan qırılmamalıdır. Qırılanda yağ kimi yuxarı dartılmalıdır. Əsas üçüncü variantı balı yeməklə. Bal dadı verməlidir.
Onu da hər bir Azərbaycan xalqımızın hər biri onu bilmir. Çünki baldan, arıçılığı ilə məşğul olan deyib, baldan çox başı çıxan, çatmayan onu bilmir. Ona görə ki, indiki dövrümüzdə biz laboratoriyadan çox variantdə istifadə edirik. Axlaq qalba, burada mən saxlayıram, burada bir qırağa çıxıram, nədir? O laboratoriya, o əlimin üstünə belə-belə eləmək, nə bilim, onu rənglə yoxlamaq, kimyəvi yoxlamağa heç bir ehtiyac qalmayıb. Niyə görə? Çünki Abad labelı altında istehsal olunan brendlərin hər biri təmizdir. Və bu təmiz ballardan biri də Şanlı Bal brendidir. Gedirsiniz marketlərdən, bu şanlı balı alırsınız və dadına baxırsınız. İstəyirsiniz, harada yoxlursunuz, yoxlayın. Çünki nəyə görə deyirəm? Abad çünki, bax, arıçıların xəbəri olmadan belə onları götürüb 3 dənə laboratoriyadan keçirdirlər. Əgər onda problem olsa, Abad onu satışa buraxmaz. Və Abad buna birbaşa cavabdeh bir qurum kimidir. Ona görə deyirəm ki, artıq o yoxlamalara ehtiyac qalmır. Gedirsiniz Abadın mərkəzlərindən, alırsınız bu ballardan, ağız dadı ilə yeyirsiniz. Sual verəcəm sizə arıların bu növləri ilə bağlı. Sizdə neçə cür arı növ var? Biz hal-hazırda bizdə bəzi ətraf arıçıları, mən rəhbərlik etdiyim bu iki rayonda elə başqa belə deyək də növ arılar da var. Amma bizim bu bölgədə bizim yerli qırmızı, yəni yerli ona İran sotu deyirlər, bizim bu talış sotumuzdur, bizim təbiətimizə, bu ilimizə uyğundur. Çünki onun məhsuldarlığı da burada yaxşıdır. Onun bəzi arı xəstəliklərindən dözümü də onun yaxşıdır. O idi bizim şəhərlik. Xalarda mənim bu arıxanım tamamilə demək olar ki, yerli arıdır. Tamam. Arıların birini açıb üstünə baxa bilərik bu dəqiqə, yoxsa yox? Arıların üstünə baxar, əlbəttə olar. Baxaq da bəs, elə işdə. Əslində, ilin bu fəslində arıya baxmamalıyıq. Baxmamalıyıq. Çünki indi gün olan vaxtı gördün ki, arı çıxır. Azca olsa bir sakitcə, ehmalca onunla davranarıq ki, o arı çox da hərəkət eləmədir. Arı çox hərəkət eləyəndə, belə deyək də, arı heç işləməyəndə 6 ay yaşayır, orta işləyəndə 3 ay yaşayır, amma sezonla işləyəndə cəmi 1 ay yaşayır. Arının isal etdiyi bu təkə bal deyil. Bal arının axırıncı məhsuludur, yəni 7-ci məhsuludur. Var arı zəhri, var arı südü, güləm, çiçək tuzu, paramum deyilər, propolis deyilər, mum deyilər, ondan sonradır bal. 7-ci istehsaldır bal. Birinci nə dediniz? Arı zəhri. Çox zəhri. İkinci arı südüdür. Üçüncü güləndir. Dördüncü o propolis deyilən bir şeydir, bir güclü bir darman deyil. Ondan sonra çiçək tuzudur. Ondan sonra mum deyil, mumdan sonra bal. O propolisi, yəqin ki, tamaşaçılarımız tez-tez bu diş pastalarında deyilər, propolis tərkibli. Yalandan deyirlər də onu. Yox, heç vaxt yalandan demirlər. Propolis o qədər effektlidir. Maddə bağırsa üçün, onu propolisi, biz onun 100 qramını 300 qram ispirtdə qarışdırıb, 15 gün saxlamaq şərti ilə gündə bir dəfə silkələyəsən gərək ki, şu qarışdın bir günlə. Hər səhər-səhər, hər bir məsəl ki, maddədə, maddə 6 vadidə əgər yaz və hətta varsa aman məddədə yaz var məddə yarası məddə yarası, ya maddə 6 vadidə də hətta yaz mədə varsa o, onu aman ispirt bir qaşıq ac qarındakı səhər-səhər qəbul edirsən, ispirt onu yandırır, mumunu örtür. İspirt yandırır, mumunu örtür. 10 kortda demək olar ki, tam damanatına çağılır. Bu dərman mənə çox xoşuma gəldi. Bu qəribə bir dildi. Deməli, 300 qram təmiz tibbi ispirtə, yoxsa? Təmiz, təbi ispirtə. Təbi, yəni ki, harada bizdə 92% aptekdə satılan ispirtlərdə, onlar təmizdə. İndi zaramız dedi. Hətta elə dərman görürsən ki, biz alırıq aptekdən. O da belə deyək, onu bəlkə də o təmiz o çəkmə arağlarının da içində tökmələr, tutaraqı olur, təmiz. 300 qramın içində 100 qram mum atırsan, neçə gün saxlayırsan? 15 gün, hər gün bir dəfə silkələmə şərtliyinə. 15 gün silkəli? Aptekdən alınmış dəndirdə süzürsən,
Yenə orada 300 qram məhlul əmələ gəlir. 2 qram məhlul əmələ gəlir. Onun şey, köküntülərini atırsan, yenə 100 qram buradan isə çıxdaş olunur. Köküntülər təmizləndə də 300 qram qalır. 300 qramı mütəmadi qəbul edir. Çox gözəl, arta o qədər maraqlı, o qədər gözəl çıxışlar. Çiçək tozuna keçək biz. Çiçək tozu o qədər gözəl bir nemətdir ki, hər bir soyuqlama, qızıqma, duma olanda ümumi immuniteti qaldırmaq üçün çiçək tozu çox böyük bir effektəm alır. Hətta çiçək tozunu biz bu bal ilə qarışdıranda, bu balın 1 kg-ına 200 qram çiçək tozu qarışdırırsan, sən nə tərdim, ölünü dirildən də bu qədər güclü bir immunitetə malik olan bir xeyri var. Hələ ara sözünü demirik, ara sözü də laf güclü, macəbi, əhəmiyyətli bir dərmandır, tapılmayan bir dərmandır, belə deyək. Bəli, bax bu təbii baldır və bu təbii balı da siz dəyərli istehlakçılara abad təqdim eləyir. Bax bir daha bunu deyirəm. Niyə görə deyirəm? Bilirsiniz niyə görə? Çünki mənim özüm də vaxtı ikən bu bal alanda çox əziyyət çəkmişəm. Çox əziyyət çəkmişəm. Çünki bunun təmiz balı tapa bilmirəm də. Gedirsən düzdür, bal var ki, bir də görsən gətirib qoyurlar 1 kiloluq, yəni 800 qram 1 kilo bal eləyir. Gətirib qoyurlar 800 qramlıq bal hardasa 5 manata. 5 manata olmaq elə özü elə uzaq dursun bizim vətəndaşlarımız elə balları almasın. Ona görə mən deyirəm ki, bax dəyərli tamaşaçılar, gördüyünüz şanlı bal Abad label altında bunun tam təhlükəsizliyinə Abad özü qaranti verir və bu arıçıların xəbəri olmadan yəqin ki bilirsiniz, yəni mən bunu dedim belə bir şey deyildi. Ha, sizin xəbəriniz olmadan bunu onlar laboratoriyadan keçirmiş vədiyyətə alır. Yəni Abad bunun birbaşa adımıza layiq məhsulunu çıxardır ki, Abad kimi o cür şəffaf bizə yanaşan, hər cür qabını, etiketini bizə verən, yəni ki o cürə bir Allah şahiddir, yəni ki haradasa Abadı tərifləmək şeyim yoxdur. Allah, mən bütün Respublikanın hər bir yerində bu kənd təsərrüfatlarında mən iştirak edirəm. Amma Abadın o qədər şəffaflığı, o qədər şirin bizə yanaşmasını şəxsən bu regionalında bizim işləyənləri, mən yəni ki başqa manada demirəm, onların düzlüyünə mən qibdə edirəm. Sağ ol, yəni bu da sağ olsun. Abad, təşəkkür edirəm. Arıçı, heç kəs yalan deməməlidir, heç kimi aldatmamalıdır. Elə arıçılar var bu dəqiqə elə yalan danışırlar ki, indi o da az arıçı belə deyək, heç nəyə ehtiyac olmadan, yəni yenə deyirəm, heç bir yoxlanmağa, nə bilim, dartıb uzatmağa, suyun içinə atıb qarışdırmağa, əlimin üstünə sürtməyə, şəkər xəstəsinə gedirəm. Onların heç birini eləmədən gedib Abad label altında istədiyiniz bal brendini ala bilərsiniz. Bax, bu gün sizə təqdim elədiyim şanlı bal. O da qəşəng adı var, şanlı bal, yəni şanlı baldır, o şanlısı olan bal. Bir də sizə nə qalır? Gedib bu balları alıb yemək. Siz o tüstünü niyə saxlamışdınız bəs burada? Burada bəzi arılara baxırdıq ki, işte onlarla, onlara... Vəziyyətin nə yerdə olduğunu. Bir dənə də sual verim. Bax, bəzi yerlər... Gündə idi, biz... Bax, indi bir dənə sizə sual verim. Bax, burada qar yaxsa, bu qarın içində qalsa. Bəzi yerlər görmüşəm ki, bunu salafana bükürlər. Onu... İndi bilirsiniz, nə qədər arının yeri quru olsa, bu qədər yaxşıdır. Amma biz bu, görsək, bunlara qərin buraxmışıq bu qədər. Bu, heç vaxt yaxşı ola bilməz. İndi hal-hazırda... Çingiz, bir dənə zəhmət olmasa, bura bax. Bunu belə bir vəziyyətdə bunu. Açmayın, oranı açmayın. Hə, burada elə altda da bax. Yaxşıdır, salamatçılıqdır. Üstüdür bura əməlli başlı və içərdən hənirti gəlir. Bunu arılar özləri eləyirlər elə. Arı özündə həm sərinlik yarada bilir, həm də islik yarada bilir. Hər kim deyirsə, mən arıçılıqda belə bilirəm, elə bilirəm, alimam, nəyəm? Vallahi, bu işdə demək olmaz, alimam bu iş deyə bilmərəm. Amma hər kəs öz təcrübəsi qədərində.
deyə bilməz də mən hər şeyi bilirəm. Tam arıçılığı heç kim bilmir. O deyirəm də deyirəm ki, dünyada elə bir alimimiz yoxdur ki, o arıçılığı tam bilsin. Kimsə desə ki, mən bunu tam bilirəm, bir ki boş danışırdı. Tam bilə bilməz. Nəzərovlar ailəsi oldu. İndi oğlumdur, axırıncı oğlumdur, yəni ki, bəli. Bu Tarzan da ki, elə utancaqdır. Tarzan arılara qulluq eləyə bilirsən, əsas odur. Yox, bilirəm, hamımızı bilirəm, çox aşığım. 100 arıya sən təkcə baxırsan. Yox, hələ hamısı bilir, amma ruhla yox, barınla çox inəyir. İndi arı... Arı alın düşləmişdir. Arı az qalmışdı mənə düşləsin. Arıları köçürtmək üçün, işləmək üçün, məsəl üçün, mən ancaq onlara göstəriş verirəm, onlara köməkləri yoxdur, cəmin balalarına. Onlar sərbəst işləyirlər. Yəni, ehtiyac yoxdur ki, arı xəstə olsun tarzan onu bilməsin, ya yeri hansı yerdə qoymaq lazımdır, orada qoyur, onları dərmanlayır vaxtı-vaxtında, ya tizim dövründə də. Yaxşı biz aşılaşmışıq, ancaq nəzarət edir. Bax, belə deyək, hər bir işin əvvəli və sonu olur da, aqsaqqal. Bugünkü bizim işimizin də əvvəli sizlə o bağın əvvəlində görüşmək, sağollaşmağımızsa elə bax, indiyə təsadüf eləyirdi. Sizlə sağollaşıram ki, gələn verilişlərin birində yenidən digər abadçı ailə ilə salamlaşım. Özünüzdən müğayyət olun. Bax, Nəzərovlar ailəsini, düz dedim, Nəzərovlar ailəsinin əhatəsindəyəm. Sizlərə bu işdə uğurlar arzulayıram. Bax, bu millətə, bu xalqa, bu təmiz balı çatdırırsınızsa, siz böyük iş görmüş olursunuz. Və bir daha bu işdə sizlərə uğurlar. Çox sağ olun, var olun. Allah köməyiniz olsun. Şübhələriniz də həmişə ballı, gözəli, bərəkətli olsun. Təmiz ballı. Sağ olun.